Əziz dostlar, hər birinizi salamlayıram. Bax, bu usta Cavid Abzəlinin düzəltdiyi inkubatordan çıxıb. Çox yüksək səviyyədə. Mən ona minnətdarlığımı bildirirəm. Çox sağ olsun, var olsun. Yarısı da hələ aşağı aparıblar. Bax, bu hündüşkalardır. 50 dənə qoymuşdum, 50-si də çıxıb. Bax, cücələri necə qoymuşdum. Hərəsindən 100-100 qoymuşdum. İndi çıxdıqca onları aparıblar aşağı, bu təzə çıxanlardır. Bax, bunlar. Bu da inkubatordur. Çox sağ olsun, var olsun. Çox yüksək səviyyədə əl işidir. Deyirlər 160, 180. Bu inşallah 100-ə 100 verdi. 100-ə 100. Mən minnətdarlığımı bildirirəm Cavid Ustaya. Çox sağ ol, var ol. Allah canı sağ eləsin, əllərin var olsun.